Ermənistan Azərbaycan əleyhinə qarayaxma kampaniyasına insan hüquqları üzrə Avropa Məhkəməsini də alət etmək niyyətinə düşüb və bu qurumu siyasiləşdirmək və təbliğat kampaniyasına cəlb etmək istəyir. Ötən gün Avropa İnsan Hüquqları Məhkəməsinin Ramil Səfərovla bağlı Makuçyan və Minasyanın Azərbaycan və Macarıstana qarşı şikayətləri üzrə qərarını şərh edən ekspertlər belə deyir. Üzərindən 8 il keçməsinə baxmayaraq ermənilər hələ də Ramil Səfərovun Macarıstandan ekstradisiya edilərək Azərbaycana gətirilməsini həzm edə bilmir. Bu dəfə çirkin əməllərini Avropa Məhkəməsinə alət etməyə çalışan ermənilər təşkilata şikayət ərizəsi göndərib işə yenidən baxılmasını tələb ediblər. Makuçyan və Minasyanın Azərbaycan və Macarıstana qarşı şikayətləri adlı məruzəyə verilən qərar isə düşmənin arzusunu ürəyində qoyub. Ərizəçilər Azərbaycan tərəfindən həmin yaşama hüququnun maddi tərəfinin pozulmasını iddia etmişdilər. Avropa Məhkəməsi bu iddianı rədd etmişdir və bildirmişdir ki, Azərbaycan dövləti Ramil Səfərovun əməllərinə görə beynəlxalq hüquqi məsuliyyət daşıya bilməz. Biz nəzərə almalıyıq ki, Ramil Səfərov Azərbaycan vətəndaşıdır. Azərbaycan Respublikası, möhtərəm cənab prezident başda olmaqla öz vətəndaşlarının maraqlarını, mənafelərini müdafiə eləyir. Dünyanın hər bir yerində onların qayğısına qalır və əlbəttə ki, Azərbaycan dövləti Ramil Səfərov Azərbaycana qaytarılmalı idi və onunla bağlı bütün lazımi tədbirlər görülməli idi. Məsələyə münasibət bildirən Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva qeyd edib ki, Ermənistan beynəlxalq ictimaiyyətin diqqətini Azərbaycan torpaqlarının davam edən qanunsuz işğalı və dinc əhalinin üzləşdiyi etnik təmizləmə faktlarından yayındırmağa çalışır. Ermənistan həqiqətən insan hüquqları və azadlıqlarına sözdə bəyan etdiyi qədər əhəmiyyət yetirir və Avropa Məhkəməsinə hörmət edirsə, o zaman bu ölkə 30 ildən bəri davam edən Azərbaycan torpaqlarının işğalına və 1 milyondan artıq soydaşımızın hüquqlarının pozulmasına dərhal son qoymalıdır. Habelə Avropa İnsan Hüquqları Məhkəməsinin 2015-ci il Çıraqovların işi üzrə qərarının icrası təmin olunmayana dək rəsmi İrəvanın ölkəmizdən Avropa Məhkəməsi ilə bağlı nə isə tələbləri irəli sürməsinə heç bir mənəvi haqqı yoxdur. Qeyd edək ki, Ramil Səfərov 2004-cü ildə Macarıstanda əslən erməni olan Qurgen Markaryanı təhqirə görə qətlə yetirib. 2006-cı ilin aprelin 13-də Budapeşt Şəhər Məhkəməsinin qərarı ilə ömürlük azadlıqdan məhrum edilib. 2012-ci ildə Ramil Səfərov Macarıstandan Azərbaycana ekstradisiya olunub və elə həmin vaxt Prezident İlham Əliyev tərəfindən əfv olunub. Aytən Əhmədova, ATV Xəbər.